Post patrol, xidmət. Azərbaycan polisi Xan kəndindədir. Bunu Azadlıq Radiosuna açıqlamasında Daxili İşlər Nazirliyinin şöbə rəisi Elşad Hacıyev təsdiqləyib. Bildirib ki, sosial şəbəkələrdə Azərbaycan polisinin Xan kəndində olması iddiası ilə yayılan videolar həqiqət əks etdirir. Bəli, doğrudur. İctimai sakin, ictimai qaydanın təhlükəsinin təmin olunması tədbirlərinə iştirak edir. Elşad Hacıyev Azərbaycan polisinin nə vaxtdan Xan kəndində fəaliyyətə başlaması və digər sualları cavablamayıb, əlavə məlumatının olmadığını deyib. Sentyabrın 19-u Azərbaycan ordusu Qarabağda əməliyyat keçirib, Qarabağ ermənilərinin böyük hissəsi Ermənistana köçüb. Erməni silahlı qüvvələri tərk silah edilib, Qondarma Dağlıq Qarabağ Respublikası özünü buraxıb.